Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai ve seyyidil murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Allah həmd olsun, möhtərəm qardaşlar. Gözəl günləri yaşayırıq. Ramazan ayının fəzilətli günlərini, xeyirli, bərəkətli günləri yaşayırıq. Və qısa bir xatırlatma etmək istəyərdim. Ramazan ayı bizlərə nəyə öyrədir? İlk öncə Ramazan ayı bizlərə əs-sabru və təhəmmül, səbr etməyi və dözümlülüyü bizə öyrədir. İbadətlərdə dözümlülüyü bizlərə öyrədir. Günahlara səbri bizə öyrədir. Və eyni zamanda aclığı, susuzluğa, aclığa səbr etməyi bizlərə öyrədir. Yəni, Ramazan ayı bir mədrəsədir, möhtərəm qardaşlar. Başından sonuna qədər bir mədrəsədir və bizlərə öyrədir. İkincisi, quvvətül iradə, bizlərə iradəni öyrədir. Necə günahları tərk etməyi bizlərə öyrədir. Adət etdiyimiz pislikləri tərk etməyi bizlərə öyrədir. İnsanın həyatında elə günahlar var ki, insan onu tərk edə bilmir. Ancaq Ramazan ayı fürsətdir ki, onları islah etsin, onları düzəltsin, onlarla mübarizə aparsın. Yəni, dəyişilmək üçün fürsətdir, möhtərəm qardaşlar. Üçüncüsü, muraqabətullah. Yəni, Allah subhanahu və teala'nın səni təqib etdiyini, səni gördüyünü dərk etməkdir Ramazan ayı. Gizlidə və aşkarda. Çünki oruç tutan insan gizlidə və aşkarda Allahdan layiqincə qorxmuş olur. Çünki onun fürsəti var ki, gizlindən yesin, içsin. Ancaq buna baxmayaraq nəfsini həbs edir. Nəfsini islah edir. Bu da ixlasdır, möhtərəm qardaşlar. Çünki elə ibadətlər var ki, insan onları edir və hər kəs onu görür. Ancaq oruc elə bir ibadətdir ki, o gizlində olur. Ona görə Allah subhanahu və teala buyurur ki, Əs-savmu li və ənə əczi bihi. Oruc mənə aiddir. Onun mükafatı da məndədir. Ona görə orucun mükafatı heç bir hədisdə gəlməyib. Allah subhanahu və teala buyurur ki, onun mükafatı məndədir. Yəni, böyük bir mükafatı var. Dördüncüsü bizlərə rəhmi öyrədir, şəfqəti öyrədir. Məhrum olanların, miskinlərin, kasıbların, yemək tapa bilməyən insanların halını bizlərə yaşadır. Az da olsa insan onu yaşayır. O rəhmi bizim nəfsimizdə əkir. Və bizə öyrədir ki, ac qalmağın, susuz qalmağın çətinliyi necədir və ona səbr etməyi bizlərə öyrədir. Çünki insan yeyib içərkən, bütün arzularına çatarkən özündən aşağıda olanları, ac qalanları, susuz qalanların halından xəbərdar olmur heç zaman. Ancaq oruc bizlərə öyrədir ki, necə rəhm etməliyik? Onların halını bizlərə yaşadır. Ondan sonra beşincisi, bizlərə əzalarımızı qorumağı öyrədir oruc. Dilimizi necə qoruyaq? Ruhumuzu necə qoruyaq? Çünki insan hər zaman əzaları ilə günahlar edir. Ancaq oruc olarkən bütün əzalarımız həbs olunur.
Qeybət edə bilmərik. Qeybət heç zaman edə bilmərik. Ancaq oruc olarkən daha diqqətli olmalıyıq. Bütün əzalarımızla olan bütün günahları, bütün çirkinliklərə son qoymalıyıq və nəfsimizi öyrətməliyik ona. Çünki bunları öyrətmədikcə insan Ramazandan sonra bunları yenidən davam edir. Çünki Ramazan ayı fürsətdir. Ramazan ayı öyrənmək üçün, təlim almaq üçün, əzalarımızı islah etmək üçün bir fürsət ayıdır, möhtərəm qardaşlar. Sonra təhdibun nəfs və təzkiyyətuhə, nəfsimizi təmizləmək ayıdır. Çünki nəfsimiz hər zaman çirkinlikləri istəyir, möhtərəm qardaşlar. Pislikləri istəyir. Necə ki, Yusuf surəsində Allah subhanahu wa ta'ala buyurur ki, İnnən nəfsə lə əmmaratun bis-su. Həqiqətən nəfs hər zaman pisliklərə əmr edir. Və bu mədrəsə, Ramazan mədrəsəsi bizlərə nəfsimizi təzkiyə etməyi, onu islah etməyi, təmizləməyi öyrədir. Və sonra əl-mudavamatu alə't-taat, taətlərə, itaətlərə davamiyyəti bizlərə öyrədir. Və düşünün ki, hər birimiz öz nəfsimizə qaydaq. Ramazan ayında daha çox məscidə gedirik ya yox? Əlbəttə gedirik. Hər kəs özünə sual versin. Sübh namazlarına Ramazan ayında daha çox gedirsiniz yoxsa yox? Ancaq Ramazandan əvvəl və sonra görürsən insanlarda bir növ tənbəllik yaranır. Ramazan ayı elə bir mövsümdür ki, elə bir mədrəsədir ki, ibadətlərə, itaətlərə davamiyyəti bizlərə öyrədir. Və hər gün oruç tuturuq və ibadətlər asanlaşır. Sübh namazlarına hamı məscidə getməyə çalışır. Çünki sahur vaxtıdır. Sahura qalxır və istəyir məsciddə namaz qılsın. Və ibadətləri çoxaldır, Quranını çoxaldır. Və beləliklə ibadətlərə davamiyyəti bizlərə öyrədir. Çünki ibadətlərə davamiyyətli olmadıqca o ibadət fayda vermir. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, ibadətin ən gözəli ədvamuhə və inqal. Az belə olsa davamiyyətli olandır, möhtərəm qardaşlar. Ola bilər insan az bir ibadət edir, ancaq davamiyyətli edir. Daimi edir. Ramazan ayı bizlərə namazları məsciddə qılmağı, namazları vaxtında qılmağı öyrədir. Və sonuncu olaraq da ət-təslimu li əmrillah, yəni bütün halımızla Allaha təslim olmağı bizlərə öyrədir. İltizamu bi əvamirillahi və rasulih. Allah və Rəsulunun əmirlərinə müntəzəm olmağı bizlərə öyrədir. Ona sarılmağı bizlərə öyrədir, möhtərəm qardaşlar. Çünki hər bir mömin, hər bir müsəlman Ramazan ayından özünə nəticə çıxartmalıdır. Özünə pay götürməlidir. Əks halda bu aydan boş çıxacaq, faydasız çıxacaq. Və bu ayda faydalanmayan insan heç bir ayda faydalana bilməz. Allah subhanehu ve teala hər birimizi bu aydan bağışlanaraq çıxmağı nəsib etsin. Allah subhanehu ve teala bizləri bu aydan günahlardan saf şəkildə çıxmağı müvəffəq etsin, nəsib etsin. Çünki Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, kim Ramazan ayına girərsə və bağışlanmadan çıxarsa, üzərinə sürünsün cəhənnəmə. Düşünün ki, bu aya kim girərsə, bir mömin və bağışlanmadan çıxarsa, əmr olunar ki, cəhənnəmə sürünsün. Üzü üstə. Və Cəbrail aleyhisselam bunu deyir və Allah Resulü amin deyir. Ona görə məsələ çox ciddidir, möhtərəm qardaşlar.
Biz Ramazanın artıq başındayıq. Allah müvəffəq etsin sonuna çatmağa, gözəl ibadət etməyə. Ona görə hər günümüzü tövbə ilə, istiğfarla keçirməliyik. Dua ilə keçirməliyik. İbadətlərə nəfsimizi öyrətməliyik. Və Ramazandan sonra da davamiyyətli olmağı nəfsimizə öyrətməliyik. Bəli. Allah hər birimizi eşidib faydalanlarını etsin. Sallallahu aleyhi və səlləm alə nəbiyyina Muhammed.